Konkret olaraq belə qeyd olunur ki, güya mühacirlərin hansı yolla mühacir statusu alması məsələlərini araşdırmağa çalışırlar. Ancaq elə söhbət əsasən Müsavat AKM-in fəaliyyətindən, orada olan şəxslər haqqında, onların davranışları və digər məsələlər haqqında gedirdi. Yəni hakimiyyət daha çox bu istintaq işini mühacirətdə olan müsavatçılara, mühacirətdə olan Azərbaycan vətəndaşlarına, o cümlədən Müsavat Partiyasının buradakı rəhbərliyinə və üzvlərinə təzyiq məqsədi ilə həyata keçirir. Bir tərəfdən aydınlaşsa çox yaxşı olar, yəni müəyyən saxta sənəd şəbəkəsi var, onun ifşasında biz də maraqlıyıq. Əgər prokurorluq orqanları doğrudan da iddia etdikləri kimi o saxta sənədləri hazırlayanlar ifşa eləyəcəklərsə, bu çox gözəldir. Amma bəzi sualların qoyuluşundan, bəzi yanaşmalardan hiss olunur ki, məsələnin mahiyyətini ifşa eləmək əvəzinə Müsavat Partiyasına müəyyən təzyiq göstərmək cəhdləri hiss olunur. Görünür, hakimiyyət Müsavat Partiyasının həm Azərbaycanda, ölkəmizdə, həm də Avropada, dünyada fəallaşmasından keçdiyi tədbirlərin aksiyalarından müəyyən dərəcədə narahat olubdur. Bu narahatçılıq hiss olunur. Təbii ki, bu gənc müstəntiklərlik bir şey yoxdur, onlar öz vəzifələrini icra edirlər, amma bütövlükdə hakimiyyətin narahatlığı bu yanaşmalarda özünü göstərir.